Bugünkü mövzumuz Kürd aşqınlarının nəticələrinin aradan qaldırılması ilə bağlıdır. Qonaqlarım Sabirabad rayon Polad Tuqay kənd sakini, Qarabağ müharibəsi veteranı Qəşəm İsayev və Kürd Vətəndaş Cəmiyyəti qərargahının koordinatoru Oqtay Güləliyevdir. Studiyamıza xoş gəlibsiniz. Sağ olun. Sağ olun. Bugün studiyada mən Tapdıq Fəradoğluyam. İlk olaraq siz bugün prezident aparatını şikayətə gəlibsiniz. Şikayətiniz nədəndir? Mənim şikayətim ondandır ki, yəni mənim yaşayışım, yəni ailə tərkibi yaşayışımda çox vəziyyət ağırdır. Yəni mən dövlətdən elə bir 25 manat pul alıram, atam anam pensionerdir, onun bir anam şikastı gözlərindən. Yəni mən dolanışığa biraz çətinlik çəkirəm. Bir yandan da su aparıb torpaq sahələrimizi, yəni onunla dolanırdıq, o torpaq sahələri malqara saxlayırdıq, sütün satırdıq. Vaxt özün satırdıq, özümüzü dolandırırdıq. İndi onlar da yoxdur. Biraz çətinlik bizdə yaranıb. Bu Kürdlə əlaqədar. Bizim də yəni ki, bu vətəndaşlar bizə yəni müraciət edirik. Elə yox deyirlər. Sizin məsələn evinizə, sahənizə nə ziyan dəyibdi konkret? 4 hektar torpaq sahəmə su aparıb. Əkin olaraq. Evimə yox, torpaq sahəmə. 4 hektar torpaq sahəmi əkin halda və əkini biçəcək edim, su aparıb. Və sizin çoxsaylı kəndçiləriniz və qonşu kəndlərdən də bugün prezident aparatına gəlmişdilər şikayətə. Bəli. Mən gördüm, çoxsaylı adamız, 100-ə qədər insan idi. Onların hamısının şikayəti, yəni iş görməməklə bağlıdır. Hansı işlər görür? Hökumət komissiyası yaradılıbdır, prezident vəsait arifdir. Bəli. Sizə kompensasiyalar verilirmi? Xeyr. Nə verilir ümumiyyətlə? Heç nə, xeyr. Nə kompensasiya verilib? Qonşu kəndin icra nümayəndəsi Namil müəllim öz qohum ağrəbəsinə kompensasiyaları yazdırıb, evləri yazdırıb. Mənim orada yerisi, mənim bacım başsız gəlindir, evində su aparıb. Hal-hazırda onun evi yazılmayıb, onun adından da danışa bilərəm. Onun evi yazılmayıb, gəlib görə bilərsiniz, komissiya yollayıb, yəni onu görə də bilərsiniz, çəkiliş də gətirib çəkə də bilərsiniz ki, hal-hazırda o insanın yaşadığı evi görsünüz, siz özü, nə bilim, nə deyərsiniz, öz şəxsi şüz. Oqtay mənim, növbəti sualım sizədir. Kürd Vətəndaş Cəmiyyəti qərargahı yerlərdə olubdur, daşqının nəticələri ilə bağlı monitorinqlər keçiribdir və mən bildiyimə görə 2000-ə yaxın, 2000-dən də çox belə yəni sənədlər tərtib edibdir. Hər evin ayrıca yəni dəyən ziyan, şəxsiyyətin mülkiyyətinə dəyən ziyan, torpaq sahəsinə dəyən ziyanlarla bağlı belə sənədlər doldurubdur. Ümumi vəziyyəti necə qiymətləndirirsiniz? Hökumət komissiyası hansı işləri görür? Mən operatorumuzdan xahiş edirəm ki, bu vərəqi göstərsin. Bu Kürd Vətəndaş Cəmiyyəti qərargahının yəni sənədləridir. Hər bir vətəndaşın evində olubdur. Hər bir vətəndaşla yəni fərdi şəkildə söhbətlər aparıbdır. Söhbətlər əsasında itkilərini qeyd alıbdır. Bu sənədlər görürsünüz toplu şəkilində buradadır bir hissəsi və onlar indi hökumətə təkliflər verəcəkdir. Siz necə qiymətləndirirsiniz? Hökumətin komissiyasının fəaliyyəti necədir? Hansı işlər görüblər? Hansı indi qabaqdan payız gəlir, qış gəlir? Bəli. İnsanlar yəni çöldə gecələməli olurlar. Ümumiyyətlə vəziyyətlər ağırdır. Mətbuatın qeyd etdiyinə görə, insanların dediyinə görə. Təşəkkür edirəm. Deməli Kürd Vətəndaş Cəmiyyəti qərargahı sizin də qeyd etdiyiniz kimi bu ilin deməli may ayında yaradılıb və iyun ayından başlayaraq fəlakət bölgəsində monitorinqlərə start verib. Və hal-hazırda biz Sabirabad, Saatlı, İmişli və Hacıqabulun 2000-dən artıq fəlakətin təsirlərinə məruz qalmış, deməli fərdi yaşayış evlərində olmuşuq. Dəyən ziyanla bağlı alternativ qiymətləndirmələr aparmışıq. Hələ monitorinqimiz başa çatmadığına görə, yəni biz nəticələri hələ açıqlamırıq. Hazırda nəticələr üzərində təhlillər gedir və sentyabr ayında inşallah deməli apardığımız monitorinqin ilk nəticələri açıqlanacaq. Digər bir tərəfdən bildiyiniz kimi monitorinqlərin başa çatmamasının bir səbəbi onunla bağlı oldu ki, deməli avqust ayının 25-dən başlayaraq yerli polis deməli orqanları ilə polis idarəsi ilə yerli icra hakimiyyəti orqanlarının birgə deməli səyi ilə bizim monitorinqlərin qarşısı alınıb və əməkdaşlarımız zorla Sabirabad rayon ərazisində deməli çıxarılıblar.
monitoring niyə dayandırıldı? Yəni, bax, polis sizə nə deyirdi? Yerli hakimiyyət orqanları nə deyirdi? Siz qanunu pozmurdunuz. Sadəcə olaraq insanlarla görüşürdünüz. Hökumətə kömək məqsədi ilə, hökumət komissiyasına kömək məqsədi ilə yerlərdə monitoring aparırsınız ki, korrupsiya halı olmasın, insanlara dəyən ziyanlar düzgün verilsin, qiymətləndirmə düzgün aparılsın. Yəni, vətəndaş nəzarətini təşkil edirsiniz. Bu qanunu pozmurdusa da, niyə sizi orada qoymurdular monitoring aparmağa? Səbəbi nə idi? Yəni, mənə gəlir ki, bu sualı bizim monitorların qarşısını alan insanlara və qurumlara yönəlsə daha yaxşı olar. Biz yalnız öz tərəfimizdən onu qeyd edə bilərik ki, bu monitorların aparılması sizin də qeyd etdiyiniz kimi adi normal bir şeydir. Yəni, vətəndaş cəmiyyəti institutları bu prosesdə iştirak edib, öz tövbəsini verir, hökumətə təkliflərini hazırlayır və eyni zamanda dəyən ziyanla bağlı alternativ qiymətləndirmələr aparır. Bizim qənaətimiz ondan ibarətdir ki, yerli hökumət strukturları yəni alternativ qiymətləndirmənin aparılmasını istəmir. Ola bilsin ki, bu onunla əlaqədar ola bilər ki, həmin qurumların fəaliyyətindən, necə deyərlər, özlərinin də qeyd etdiyi kimi bizə bildirirlər ki, sizin monitorinqlər hökumətin yürütdüyü siyasətə kölgə salır. İnsanlarda fərqli fikirlik yaradır. Bəli. Yəni, belə-belə cavablar verilir və təbii ki, bu cavablar həmi qanunlara yəni, ziddi. Eyni zamanda mən deyərdim ki, biraz da qeyri-normal cavablardır. Vətəndaş cəmiyyətinin öz missiyası var və biz öz missiyamıza uyğun olaraq, eyni zamanda 2007-ci ildə Azərbaycan Respublikasının Prezident tərəfindən imzalanmış qeyri dövlət dəstək konsepsiyasının tələblərinə uyğun olaraq, ictimai birliklər və fondlar haqqında qanun tələblərinə uyğun olaraq biz monitorinqlər aparırıq. Və dəyən ziyanla bağlı qiymətləndirmələr aparırıq. Fərz et ki, hökumət komissiyası bildirir ki, Qəşəm müəllim evinə bu qədər ziyan dəyib. Biz qiymətləndirmə aparıb, ilk öncə bu nəticəyə gəlir ki, yox, Qəşəm müəllim evinə bu qədər yox, bu qədər ziyan dəyib. Bəli. Yəni, alternativ müstəqil qiymətləndirmədir. Və bundan qorxmaq, çəkinmək lazım deyildi. Təəssüf ki, bizim yerli icra strukturları bu addımı atdılar və hal-hazırda bizim Sabirabad və Hacıqabul rayon arasında monitorinqlərimiz yarımçıq qalıb və bu proses yəni dayandırılıb. Qəşəm müəllim, növbəti sualım sizədir. Siz həm də Qarabağ veteranısınız. Bəli. Təbii ki, sizə dövlətin, hökuməti xüsusi qayğısı olmalıdır belə insanlara. Bəli. Kənddə hansı işlər görünür? Yəni, sizin kənddə neçə veteran var, neçə müharibə əlli var? Onların vəziyyəti necədir? Onlar da elə mən necə olar deyiləniz, çox zəifdir. Yəni, heç bir iş görmürlər siz? Xeyr. Kimlər üçün görüblər kənddə işləri? Valla, özlərinkindən olsa qohum ağrəbələrindən, yəni bu icra nümayəndən. Onlara eləyərlər, yəni özgə qaldı ki, kasıbdır, hayn olsun, qıçı yoxdur, qolu yoxdur, bağır orada, heç yaxın o gəlib maraqlanmazlar ki, sən ölürsən, qalırsın. Sizin kəndinizdə kompensasiyalar verilibdir mi? Xeyr. Heç kimə verilmiyibdir? Suda batanlara. Kim batıbdır suda? Suda elə biri mənim bacımdır, yəni verilib ona, 800 manat pul gəlib, ancaq niyə görə gəlinib bilinmir. Yəni, o pılı alıb, qol çəkib alıb, ona çək də verilməyib. Heç nə verilməyib? Heç nə, elə bir dənə qol çəkib orada, pılını götürüb və yaxud ondan başqa onun qonum qonşusudur, evi uçub dağılıb da 400 manat məsələn kompensasiya verilib, hal-hazırda verilməli idi 1000 manat, verilib 400 manat. Bəs evlərin tikintisi vəziyyətini gəlir? Evlərin tikintisi hələ ki, yaxşıdır. Çox gözəl tikinti gedir, o tikilənlər üçün. Elə da ondan narazı olmaq olmaz. Başqa yəni, kəndlərdə də siz olubsunuz çox yəqin ki, o Qaragünə kəndi, bəli, digər kəndlərdə. Bəli, başqa kəndlərdə də eyni bizdə belə şikayət gələn kimi, olan kimi, onlar da elədir. Kimin imkanı var, imkanlara ev tikilir, pul verilir, kasıblara elənmir. Yəni, dünən, bağışlayın məni, dünənlərə Azad kənd kəndindən, mən bir uşaq gəldi mənə dedi əmi mənə bir sual qınan o uşağın da yolun gedəndə solundadır evləri uçub tökülüb başlarına yəni kasıb bir ailədir xəstədir atası anası da ki elə deyək xəstədir uşaq özü civo uşaqdır ancaq o o cür kasıblıq zübatından o gəldi mənə əmi bir sual qınan acından öləm susundan öləm mən onun evin yanından keçirəm o evə görəndə gözlərimi yumuram ağlamaq gəlir mənə bəs hökumət qeyd edir ki kompensasiyalar verilir eyni zamanda ərzaq məhsulları verilir sizə ərzaq məhsulu verilir mi? Xeyr, bəs xeyr. Digərlərini necə? Digərlərini deyəndə mən sizə deyim ki o suda batanlara verilib o da yarıba yarı verilib elə bir günə vaxtı-vaxtsız vaxtında verilməyib. Elə bir iki həftədə bir dəfə verilib yardan yarı. Ancaq Azad kənd
kəndində, hal-hazırda öz kənd sovetimizin kəndində öz qohum ağrəbələrinə padriyat verilib. Yəni həftədə verilib. Ancaq bizdə 2 həftə, 3 həftə çəkib üstü. Oktar mənim, siz necə düşünürsünüz? İndi sizin komissiya işləyibdi, monitoring qrupu monitoringlər aparıb və mən bildiyimə görə 500 dənə sənədi artıq monitoringini eləyib, siz qiymətləndirmə aparırsınız. Nə qədər ziyan dəyər ki, məsələn, ailələr üzrə təxminən aşağı qiymətlər, yuxarı qiymətlər? Deməli, mən bəlkə elədiyim kimi, biz 2000-dən artıq evlərdə olmuşuq və hər bir evdə bayaq qeyd etdiyimiz kimi, yəni sizin də qarşınızda olan deməli, fərdin məlumat anketi doldurulub və orada bütün dəyən ziyan bura qeyd olunub. Və bu 2000-dən artıq anketin bayaq qeyd etdiyiniz kimi 500-ə yaxında təhlil aparılır. Və hələ təhlillər başa çatmadığından mən bir söz demək istəmirəm. Amma yalnız onu deyə bilərəm ki, bu günləri hökumət komissiyasının vətəndaşlara təklif etdiyi kompensasiya onlara dəyən ziyanın və problemin həll olunması istiqamətində yəni adekvat deyil. Yəni o ödəmir həmin deməli şeyləri. Və kompensasiyalar məbləği kifayət qədər azdır. Ümumiyyətlə hökumət komissiyası müəyyən işlər görür. Yəni birməli demək ki, görmür düzgün deyil. Bayaq qeyd olunduğu kimi evlər tikilir, müəyyən infrastrukturlar bərpa olunur, kompensasiyaların verilməsinə başlanılıb, ərzaqlar verilib. Amma təəssüf ki, bunlar belə deyək ki, biraz sistemli aparılmayıb və eyni zamanda vətəndaşların narazılığı ilə müşahidə olunur və müəyyən boşluqlar var ki, həm kompensasiyaların verilməsində, həm onun məbləğinin müəyyən olunmasında, həm o kompensasiyanın verilməsi metodologiyasında, məqsədlərin açıqlanmamasında bu vətəndaşlardan narazılıq yaradır və eyni zamanda qeyri-şəffaflığa yol açır. Biz vətəndaş cəmiyyətində missiyası odur ki, və istəyirik ki, bu proseslərdə iştirak eləyək, həm proses özü təkmilləşsin, həm şəffaflıq artırsın, həm də vətəndaşların bir növ problemlərin həlli istiqamətində ciddi addımlar ortaya qoysun. Və bu baxımdan biz vətəndaş cəmiyyətinin üzvləri bu prosesə iştirak eləmək istəyirik və eyni zamanda artıq müəyyən dövlət qurumlarına müraciət eləmişik. Biz həmin qurumlarda monitorların bərpa olunması və başa çatdırılmasını biz deməli həyata keçirmək istəyirik. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkürümü bildirirəm. Bugünkü qonaqlarım Sabirabad rayon Polad Toqay kənd sakini, Qarabağ müharibəsi veteranı Qəşəm İsayev və Kür Vətəndaş Cəmiyyəti qərargahının koordinatoru Oktay Güləliyev idi. Aparıcı mən Tapdıq Fəradoğlu. Sağ olun. Sağ olun.